Salam izləyicilər, necəsiniz? Məthod araq xəssiniz. E, bugünkü mövzumuz olan e, dərsimiz 3 üç, kurikulumun 3-cü mövzusu fən kurikulumu terminlərini təsvir edir. Deməli, əvvəlcə mən bu sözə aydınlıq gətirmək istəyirəm. Məsələn, e, fən kurikulumu terminləri nə başa düşülür? Biz bilirik ki, e, hər bir fənnin e, özünə aid terminləri var. Məsələn, Azərbaycan dilinin fonetika, leksika, e, morfolojiya, e, sintaksis, riyaziatın ədədlər, əməllər, nə bilim trigonometriya, e, biologiyada məsələn fotosintez, nə bilim, kimiyada alkanlar, ə, ə, fizikada optika və s. digər və elə xır. Deməli, kurikulumda özünə aid terminlər var və həmin terminlərdə hansılarda biz ümumi təlim nəticələri, ə, alt standart və də məzmun xəttini öyrənəcəyik. Bununla belə əsas standart və məzmun standardı var idi ki, onları miq və ə, sertifikasiya imtahanına yığışdırıblar. Onlar ə, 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 kitabda olaraq qalır, hansı kitabda, o metodik vəsaitdə qalır, amma e, Miq və sertifikasiya imtahanına çıxartdığına görə biz onları öyrənməyəcəyik. İndi isə ümumi təhsil nəticələrinə baxaq. Ümumi təhsil nəticələri nədir? Məlisəlməsinə nəzər tutulan və əvvəlcə möhkənləşdirmiş təhsil materiallərinin konkret bir səviyyəsidir. Bunu aydınlıq gətirmək istəyirəm. Deməli, məlisəlməsinə nəzər tutulan bir nəyinsə əvvəlcə möhkənləşdirmiş. Deməli, və yaxud da bunu Məqsəd kimi adlandırmaq olar. Ümumi təlim nəticələrini məqsədçi kimi adlandırmaq olar. Tutalım ki, o 10-cu sinif şagirdidir. Universitetə hazırlaşmaq qərarına gəlir və fikirləşir ki, o, o məktəbi bitirib, ali məktəbə daxil olacaq və ali məktəbdə bitirib, sonunda həkim olacaq. Bunun üçün qarşısına məqsəd qoyur və məqsədinə çatmaq üçün 10-11-i çalışaraq oxuyur. Və sonunda da 11-ci sinifi bitirir, ali məktəbə qəbul olur və məktəbi bitirdikdən sonra o həkim olaraq vəzifədə vəzifədə fəaliyyət göstərir. Deməli, burada da ikinci də yazmışam ki, izahı şagirdlərin əldə edəcəyi bilik və bacarıqların əvvəlcə məna olunmasıdır. Demə, ümumi təhsil müəllimində, yəni məqsədimiz biz şagirdə, deməli bizə dövlət tərəfindən mövzu və alt standart verilir və müəllim də evdə ümumi təhsil müəllimində alt standartdan ümumi təhsil müəllimində məqsəd çıxardır. Məsələn, mövzuya baxır, alt standarta baxır və məqsədi gecədən evdə planlaşdırır ki, sabah məktəbə gedəndə, yəni lisens nevə hansı mövzuda və hansı alt standartdan çıxardığı nəticə əsasında, yəni ümumi təhsil nəticə və məqsəd əsasında hansı iş üsullarından, iş formullarından istifadə edərək təşkil edəcəyini əvvəlcədən planlayır. Bunun nəticəyönlü prinsip içində e, güldürmək olar. Ümümi təlim nəticəsi geniş anlayışdır. Baxın, ümümi təlim nəticəsi deyəndə hər bir təhsil səviyyəsini məktəbə hazırlıq, ibtidai, ümurtə və tamortə təhsil səviyyəsi üçün təlim nəticələri bu bütün fənlərə rahatdır. Deməli, hər məzmun xətti üzrə təlim nəticələri və fənnin üzrə, hər fənnin üzrəsində nəticə son üçün təlim nəticələri var idi ki, onlarda çıxarılmışdır. Yəni ümümi təlim nəticələri bir dənə sadəcə qalan indi biz həm imtahanda, həm də sertifikasiyada hər bir təhsil səviyyəsinin sonu üçün təlim nəticələrini öyrənici, yəni məktəbə hazırlıq qrupları necədən başdır? 5 yaşdan, ibtidai hazırlıq 1-ci sinif sin sin ümumi orta təhsil 5-9-cu sinif və tam orta təhsil 10-11-ci sinifin sonunda hansı təlim nəticələrinə dəydəcək şagird. Bunun əvvəlcədən müəyyən olunması ümumi təlim nəticələri adlanır. E, Deməli ümumi təlim nəticələri nə oldu? Yəni e, və yaxud e, təhsil nəticələri məqsəd və yaxud da ki ümumi təlim nəticəsi adlandırmaq olar. Məncəlməsə nəzərdə tutdan təlim alətlərinin əvvəzdən müəyyən olunması e, şagirdlərin əldə edəcəyi bilik bazarından əvvəzdən müəyyən olunması. Deməli indi isə məzmun xətti haqqında məlumat vermək istəyirəm. Baxın, hər bir fənnin özünə məxsus məzmun xətti vardır. Bu sarı ə, işarələdiyim yerlər məzmun fəndi, fən Azərbaycan dili, 1-in informatika, fizika, tərbiyə, kimya və s. rə. Bu da hər fənnin məzmun xəttidir. Yəni məzmun xətləri müxtəlif olur. Hər fənnin özünə məxsus məzmun xətti vardır kimdə hansı fəndisə öz məzmun xəttini əzbərləsə daha yaxşı olar çünki indi miq imtahanını düşməsə də amma müsahibə mövzusu miqdən sonraki müsahibə mərhələsində bu hər fənnin məzmun xətti müəllimdən soruşulacaq. Demə məzmun xətti nədir? Fənn üzrə ümumi təhsil nəticələrini reallaşdırmalı təmin etmək üçün müəyyən olan məzmunun zəruri hissəsidir. Yəni məzmunun əsas hissəsidir. Fə, hər fənnin şagirdlə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşir. Yəni bacarıqlar sözünü yaddaza saxlayırsınız. Fənnin ana xətti motivdir, ona görə dəyişməzdir. Yəni ümumi təlimat iclasının reallaşdırılmaq üzrə müəyyən olmuş sahədir. <coughs> məzmun xətləri dəyişməzdir. Yəni fənn üzrə siniflər dəyişsə də məzmun xətləri dəyişmir. Məsələn, Azərbaycan dili fənninin 4 məzmun xətti var: dinləyib anlama, və danışma, oxu, yazı və dil qaydaları. Bu 4 məzmun xətti 1-ci sinfdən 11-ci sinfə qədər dəyişmir, eyni qalır. Yəni burada nə demək istəyir? Məzmun xətti Eyni fən daxilində dəyişmir. Sonum ki biz burada a, Azərbaycan dilinin məzmun xəttinə baxaq. Deməli Azərbaycan dili dinləyib anlama, oxu, yazı, dil qaydaları 4 məzmun xətti var. Bu 4 məzmun xətti 1-ci sinfdən 11-ci sinifə qədər eyni olur. Yəni dəyişmir amma deyincə məzmun xətti fənlər arasında dəyişir. Məsələn, Azərbaycan dili, informatika fəni. Demə Azərbaycan dili fənnininlə informatika fənninin məzmun xətləri eynidir? Xeyr, eyni deildir. Azərbaycan dilində başqadır, informatika da başqadır. Məzmun xətləri eyni fən daxilində dəyişmir, amma müxtəlif fənlər arasında. Azərbaycan dili, fiziki tərbiyə, kimya, hər fənnində özünə məxsus məzmun xətti var. Fənlər arasında dəyişir. Bu da bizim məzmun xəttimiz. Məzmun xətti də yəni ümumi təhsil nəticələrini, təhsil nəticələrini biz necə çıxartdıq? Mövzu, alt standart, alt standart internetdə sıxardığı və təlimi də reallaşdırmaqı təmin etmək üçün məzmunu zəruri hissəsidir. Hər fənnin şagirdə formalaşdırıla biləcək bazarları özəyə, fənnin ana xəttləri və ləyaetmativləri dəyişməzdir. Sözünü yadımıza saxlayaraq. Sonra Bu da əlavə məlumatı yazmışam. Baxın, əlavə burdan bu səhifənin sonuna qədər əlavə məlumatdır. Sadəcə ə, onu əlavə məlumat vermək istəyirəm ki, testdə ola bilər ki, məzmun standardı sözünə rast gələsəcə, əsas standart sözünə rast gələsəcə, sizə maraqlı qalar və hətta ki, o, o rəqəmlər var arada, məsələn, alt standartın ə, sonunda ə, yazılır 3.1.1, 2.1.1. Onlara aydınlıq gətirmək istəyirəm. Ona görə əlavə məlumat ə, olaraq yazmışam. Qeyd eləmək istəyirəm. Deməli, birinci məzmun xəttin ə, abi ilə əsas standartda qırmızıdan və alt standartda yaşıldan qeyd etmişəm ki, sizlər üçün daha asan olsun. Demə məzmun xətti, məzmun zəruri hissəsidir, fənnin ana xəttidir, leytmotivdir, dəyişməzdir, bazarlar üzrə müəyyənləşir. Məzmun xəttini belə fikir yaşında məzmun xətti bir anadır. Yəni ə, hər kəsin anası özünə məxsusdur. Məsələn, riyaziatnın öz anası, Azərbaycan dilinin öz anası, hər fənnin özünə məxsus anası var. Məsələn, bu riyaziat bir ə, uşaq fikirləşəyin, Azərbaycan dilini bir uşaq fikirləşəyin. Bu ə, ə, ömür boyu ə, dövründə ana ə, onun ə, sonuna qədər anası olaraq qalacaqdır. Amma məsələn riyaziyyatın Azərbaycan dilinin anası eyni ola bilməz. Məsələn riyaziyyatın da başqanası var, ə, Azərbaycan dilinin də başqanası var. Hərənin müxtəlif anası olduğu kimi ə, fənlərin də ə, əsas anası, məzmun xətti sayılır. Demə əsas standart fənn üzrə müəyyən olunan təhsil nəticələrini ümumi şəkildə ifadə edir. Və tə, demə təhsil nəticələrinin ümumi şəkildə ifadə edir. və məzmun xətti üzrə görüləcək, yəni bu məzmun xətti üzrə görüləcək fəaliyyətin istiqamətini müəyyənləşdirir. Əsas standart bəzən dəyişir, amma məzmun xətti dəyişmir. Əsas standartın tələb etdiyi bacarıq formalaşma və növbəti illərdə şagirdlər daha daha mürəkkəb bacarığın formalaşmasını tələb olunur. Alt standarta baxaq. Alt standart şagirdin bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Alt standart əsas standarta ə, üzrə fəaliyyəti açıqlayır və məzmunun reallaşmasında əsas rol oynay nəticəsə. Baxın, gündəlik dərsənin məqsədi, ümmi təhsil nəticəsi və ya həftə təhsil nəticəsi dərsənin məqsədi eyni anlayışdır. Alt standartdan çıxarılır. Əvvəlki proqramlarda yazılmış alt standartın özünü təhsil dərsə məqsədi kimi götürmək olmazdı. Amma indi təkmilləşdirilmiş kurikulumda deyir ki, alt standartın özünü təhsil nəticəsi kimi götürmək olar. Demə dərsə məqsədə aydın, dəqiq əlçatan və qiymətləndiriləbilən olmalıdır və alt standart sinfdən sinifə sinifdə dəyişir və şagird hər il bir ə, sinif irəlilədikcə məzmunu daha da inkişaf edir. Məsələn, nümunə yazmışam ki, Azərbaycan dili fənnində oxu nə oldu? Azərbaycan dili fənnində bizim məzmun xəttimiz oldu. Baxın, 2-dən başlayır yazmışam, düzdürmü? Gəlin baxaq indi məzmundan məzmun xəttinə. Məzmun xəttində məsələn Azərbaycan dilində 2-nə ilə başlayır, Azərbaycan dili Rus bölməsi tədrislə. 2-də oxudu. Deməli, burada nə ilə başlamışam mən? 2 ilə başlamışam alt standart verilib dövlət tərəfindən verilir bizə alt standart. Alt standartlar biz özümüz qeyd eləmirik. Deməli 2 ilə başla. 2imiz nə oldu? Oxu o oldu bizim məzmun xəttimiz. 1 nə oldu? Əsas standart. Deməli oxu bacarığına yiyələnmək. Olacaq oxu bacarığına yiyələnmək ə, bizim ə, ə, əsas anlaşımız. 3 də yazmışam alt standart nümayiş etdirir. Yəni oxubacaqlarının yerləndiyini nümayiş etdirir. Bu bizim olacaq <coughs> alt standartımız. Alt standartımız. Bir dənə rəqəm verilibsə məzmun məzmun xətti, 2 dənə rəqəm verilibsə əsas standart, 3 dənə rəqəm verilsə alt standart qeyd olunmuşdur. Deməli 1.2.1 texnologiyadan yazmışam parçanın emal texnologiyası, muncuq hürmət texnika, texnikasına yerləndiyini nümayiş etdirir. 1 nə oldu? 1 oldu bizim məzmun xəttimiz. Məzmun xəttimizdə 1-nə də texnologiyada bizim deməli nədir? Texnologiyada bizim əsas xəttimiz emal texnologiyalarda. Parçanın da burada nəyin veribdir? Emal texnologiyaların verib, parça emal texnologiyası. Muncuqörmə olacaq əsaslandır. Texnikası ilə yerləndiyini nümayiş etdirir. Bu da olacaq alt standart. Parçanın emal texnikası muncuqörmə texnikası ilə yerləndiyini nümayiş etdirir. Alt standart ümumi şəkildə ifadə olunmuşdur. Riyaziyyatda isə bir e, müsbət və mənfi ədədlər. Baxın riyaziyyatda riyaziyyatın e, deməli ədədləri və əməllər bizim oldu məzmun xəttimiz birdən başlayır. Baxın 2 dənə başlayə bilər, 3 dənə, 4 dənə, 5 dənə də başlayə bilər. Çünki riyaziyyatda 5 dənə e, məzmun xətti vardır. E, birinci rəqəm istənilən rəqəmlə başlayə bilər. E, deməli Demə, birinci oldu nə? Ədədlər və əməllər. Müsbət və mənfi ədədlər nə olacaq? Ədədlər və əməllər bölməmizə aiddir. Toplama və çıxma bacarıqları. Toplama və çıxma olacaq bizim əsas standart bacarıqlarına gələn nümayiş etdirir. Bu da olacaq əsas standart. Sadəcə müzakirə etdim 6 standart. Demə, mavi olanlar bizim oldu məzmun xəttimiz, qırmızı olanlar oldu bizim əsas standartımız. Altı standarta isə yaşıldan qeyd etdiyimiz altı standart ol olacaq. Sadəcə bunu əlavə olaraq yazmışam. Yadda saxlamağa ehtiyac yoxdur. Məsələn, bu rəqəmlər qarşıza çıxarsa, bil biləsiniz diye qeyd eləyirəm. Sonra bunu da əvvəlcə kitabımızda var idi, kurikulum çapında. İndi isə yığışdırıblar, sadəcə təlimdə inteqrativli təmin edir sözü qalmışdır. Digərləri haqqında məlumat vermək istəyirəm, göründü testdə sizin üçün daha aydın olsun diye. Deməli, alt standartın funksiyaları təhsil olmaz, yazmışam təlim olmalıdır. Çünki təhsil proqramı kurikulumun aytdı, təlim isə bizim gündəlik dərslə aid olduğumuz təlim. Demə, təhsil məqsədlərini dəqiqləyin olması üçün etibarlı zəmin yaradır. Yəni dərsə məqsədini müəyyən etmək üçün müəllim alt standartdan istifadə edir. İkinci yazmışam, təhsil strategiyaları, iş üsulları, iş formaları düzgün seçilməsində mühüm rol oynayır. Müəllim məsələn, alt standartın tələbinə uyğun iş üsulu, iş formaları seçilməsində kömək edir alt standart. Təhsilin inteqrativliyi, yəni bütöv-bütövləşmə deməkdir, əlaqələndirməyə kömək edir. Təhsilin məzmununda inkişafın təmin edir. Yəni məzmun ə, deməli alt standart sinfdən sinifə keçdikcə də dəyişir, məzmun daha da inkişaf edir. Sorğu isə e, bura qədər, yəni səhifəyə əlavədən bura qədər ın, əlavə idi. Yəni sadəcə diqqət edirsiniz. İndi isə alt standart haqqında məlumat vermək istəyirəm. Alt standart e, yəni bu testlərə düşəcəkdir. Alt standart tərifə, yəni şagirdlərin bilik və bacarıq səviyyəsini qoymuş dövlət tələbi. Nədir? Şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbi. Alt standart sinif və fənnlər üzrə summativ qiymətləndirməni aparmasını təmin edir. Sonuçsuz çə summativ qiymətləndirmənin aparılması nə təmin edir? Alt standart. Müəllim sinif və fənn üzrə summativ qiymətləndirmə hazırlayarcan, əsasən diqqət edilməli ki, alt standartlarda tələb olunan bilik və bacarıqlar reallaşdırıla bilsin. Nə də alt standartda tələb olunan bilik və bacarıqları reallaştırmaq üçün müəllim summativ qiymətləndirmədə alt standartın funksiyalarını nəzərə almalıdır. Təkmilləşdirilmiş kurikulumlarda alt standartların çoxu demək səviyyəsində verilmişdir. Deməli nədir? Təkmilləşdirilmiş qrupunda alt standartların çoxu gündərlə təlim nəticəsi kimi verilmişdir. Bu da müəllimin daha da sadələşdirir. Alt standartdan gündərlə təlim nəticəsi çıxarmağa ehtiyac qalmır. Yəni müəllim təlim nəticəsinə uyğun, baxın, deməli deyir ki, təkmilləşdirilmiş qrupunun özünü, alt standartı təkmilləşdirilmiş qrupunda alt standart verilmişdir. Amma bəzi fənlərində 1-2 ilə yəqin ki bütün fənləri əhatə edəcək. Ta müəllim nə edəcək? Təlim nəticəsi çıxarmağa ehtiyac qalmayacaq. Alt verilmiş alt standartda olduğu kimi təhsil nəticəsi kimi qeyd edərək dərsin keçə biləcək. Bu da müəllimin işini yüngülləşdirir. İşini daha da asanlaşdırar. Müəllim təhsil nəticəsinə uyğun qiymətləndirmə meyarını və öyrənmə fəaliyyətini müəyyənləşdirir. Öyrənməklə də dərsə qorur. Deməli alt standartdan nəyi çıxar da təhsil nəticəsini? Təhsil nəticəsinə uyğun qiymətləndirmə meyarını və öyrənmə fəaliyyətini müəyyənləşdirir. Öyrənmə fəaliyyəti iş üsulları üçün formaları, qiymətləndirmə meyarında qiymətləndirmə mövcümüzlə sizə məlumat verəcəm. Deməli alt standartın Çeşitli funksiyalar bu qədər. İntegrasiya. İntegrasiya nədir? Deməli, alt standartın deməli funksiyalarından biri də təlimdə inteqrativli təmin edir də üçüncü funksiyası. İndi inteqrasiya haqqında baxaq. Təlimdə inteqrasiya inteqrativli təmin edir alt standart. Alt standart müəllimə dərslə 2 və daha çox fənnin mövzusunu və konsepsiyasını birləşdirməyə, eyni mövzunun əvvəlki siniflər ilə əlaqələndirməyə və öyrənilən mövzunu həyatla əlaqələndirməyə imkan verir. Ümumiyyətlə inteqrasiya latın sözü. Bütöv bütövləşmə deməkdir. İntegrasiya müəllim müəyyən təhsil sistemi çərçivəsində şagirdlərin təfəkküründə dünyanı bütöv və bölməmiz obrazının formalaşdırması və inkişafa və özünə inkişafa istiqamətləndirmək məqsədi ilə təlimin bütün məzmun kompetentləri arasında struktur əlaqələr qurmaqla onları sistemləşdirməkdir. Deməli biz burada bütöv-bütövləşmə sözünü, dünyanın bütöv və bölünməz obrazına şagirdlər təfəkküründə formalaşdırıldığını, inkişafa və özünə inkişafa istiqamətləndirdiyi sözünü yadımızda saxlayırıq. Deməli inteqrasiyanın üç növü var: fən daxili, fənn üstü və fənlər arası. İndi fən daxiliyə baxaq. Fən daxilinin isə iki növü var: aşağı və üfüqi növü var. Hər hansı bir fən daxilində alt standartların məzmun arasında yaradılan əlaqələr. Deməli hər hansı bir fən daxilində alt standart Mesmo um. məzmun arasında yaradılan əlaqədir. Yəni burada fənlər dəyişmir. Eyni fən daxilində ya məzmun xətləri arasında əlaqə vardır, ya da kiçik siniflər arasında əlaqənin təminidir. Şaquli inteqrasiya və üfüqi inteqrasiya. Şaquli inteqrasiyada ş c sözünü yad, yadımıza, c hərfi ilə yadımıza saxlayaraq başdıq ş hərfi və c hərfi ilə yadımıza saxlayaraq. Alt standartların siniflər üzrə əlaqəsini əhatə edir. Sinifdən sinifə keçilərkən öyrənilən obyektlər arasında əlaqə saxlamaq məzmun daha da genişlənir və inkişaf edir. Şaqul inteqrasiyası nə oldu? Siniflər üzrə əlaqə. Məsələn, müəllim 9-cu sinifdə isim bölməsini keçəndə zaman 5-ci sinifə keçdik, isim bölməsi ilə əlaqələndirdi. Neynə də 9-a isim keçir, 5-ci sinifdə keçdik isimlə əlaqələndirir. Üfüqün inteqrasiyası müəyyən bir sinifdə fənnin müxtəlif məzmun xətlərinə aid alt standartlar arasını əlaqəni əhatə edir. Məsələn, müəllim 9-cu sinifdə isim mövzusuna keçir, bir həftə sonra sifətə keçir və keçən zaman sifəti isimlə əlaqələndirir. Demək, isim bir məzmun xətti, sifət bir məzmun xətti. Müəllim isimlə sifətə əlaqələndirir, amma sinif dəyişmir. Görürsüz, 9-cu sinifdə. Bir həftə sonra eyni sinifdə, e, deməli, məzmun xətləri arasında əlaqə yaradarsa bu üfüqi inteqrasiya. İkincidə yazmışam ki, müəllim şagirdlərə inşah inşa yazı verir və deyir ki, inşada durğu işarələrini yerinə dəqiq qoyun. Məsələn, inşah yazı, yəni inşah bizim yazı məzmun xətti ilə durğu işarələri, nə oldu, dil qaydaları arasında əlaqə yaradır. Məzmun xətləri arasında. Gəlin Azərbaycan dilinin məzmun xəttinə baxaq. Nə etmək istədiyim daha aydın olacaq deməli bu bizim Azərbaycan dilimiz. Deyir ki, müəllim inşaa verir. İnşallah deyir ki, e, e, durğu işarələrinə diqqət yetirin. Yazı bizim bir e, deməli məzmun xəttimiz, üçüncü məzmun xəttimiz Azərbaycan dilində və dil qaydalarında dördüncü məzmun xətti. Müəllim üçüncü məzmun xəttini dördüncü məzmun xəttinə əlaqələndirir. Bu digər fənlərdə də belə ola bilər. İndi isə aşağı düşəyək, nəyi demək istirdim. <coughs> Fənnüstü inteqrasiya indi haqqında danışmaq istəyirəm. Fənnüstü inteqrasiya, deyənə, öyrənmənin həyatla əlaqələndirilməsidir. Öyrənmə yalnız məktəbdə formalaşan bir hal deyil, hər an, hər yerdə baş verə bilər. Fənnüstü inteqrasiya şagirdin dərs zamanı və dərsdən kənar fəaliyyətinin qarşılıqlı əlaqələndirilməsidir. Məsələn, müəllim coğrafiya dərsinə çaylar keçəndə məşələcilər, şagirdlər, bəs siz hansı çayları tanıyırsınız? Məsələn, müəllim çaylar keçərkə, Nil çayı məsələn Misir övədilində yerləşir. Bəs siz əziz şagirdlər hansı çayları tanıyırsınız? Uşaqlar da nümunə gətirlər ki, müəll kədər uzunluğuna malikdir. Kür aras haqqında neynədirlər, həyatdan nümunə gətirdilər. Məsələn, 2-ci nümunə yazmışam ki, müəllim şagirdlərə işıqfordan istifadə qaydalarını öyrətdi. Ailə də dərsdən sonra evə gedərkən işıqfordan düzgün istifadə edərək yolu kəsmə. Məsələn, işıqfordan müəllim istifadə qaydalarını öyrənir ki, məsələn, piyadalar üçün yaşıl işıq var. E, yaşıl işıq yananda keçirsiniz, qırmızı işıq yananda isə dayanırsınız. Ailə də keçən zaman işıqfordan istifadə edir. Neynə də məktəbdəki öyrəndiyini həyatda tətbiq elədir. Bu oldu fənn üslub fənninin həyatla əlaqələndirilməsi və yaxud da texnologiya dərsinə müəllim oncaqdan mövzu keçir, oncaqdan nəsə əl işi hazırlamağı. Şagird gedir evdə quşluvas hazırlayır, eyni vaxtda süd qablarından plastik küflərdən süd qabları hazırlayır. Fənnin deməli həyatla əlaqələndirilməsi də gedib evdə tətbiq edir, gedir həyatdan nümunə gətirir, həyatda tətbiq edirsə bu olacaq fənnin üstə inteqrasiyasıdır. Fənlər arası inteqrasiya fənlər arası inteqrasiya problemlərin həlli üçün müxtəlif fənlərdə əldə edilmiş bilik və bacarıqlara, metodların inteqrativ şəkildə tətbiqinin nəzərdə tutulur. Elə problemlər var ki, onların həlli yalnız bir fənnə bağlı olmur və bu zaman şagirdlər müxtəlif fənlərdə qazanılmış bilik və bacarıq qara texnikaları, üsul və vasitələri işə salırlar. Məsələn, hər hansı bir problemin həlli üçün digər fənlərə də müraciət etməyə olurlar. Problemlərin həlli zamanı müxtəlif fənlərə müraciət etmək, şagirdlərin fənlər arası əlaqəni görməyə, eyni zamanda müxtəlif bilik və bacarıqlardan istifadə etməyə şərait yaradır. Beləliklə də, də şagirdlər anlayır ki, hər fanda qazanılmış birliklər yalnız bu fənin kontekstində məhdudlaşmır. Problemlərin həlli zamanı bilik və bacarıqların inteqrativ şəkildə əlaqələndirilmək mümkündür və lazımdır. Məsələyə yanaşma şagirdlərdə həyati bacarıqlar formalaşdırır, layihə əsaslı öyrənmə, STEM dərslərində fənlər arası inteqrasiya fənləarası öyrənmə daha da güclü inkişaf ettirir. Lakin bu demək deyil ki, digər fənlərdə bunu reallaşdırmaq mümkün deyil. Şagirdlər bütün dərslərdə problem əsaslı, sorğu əsaslı, araşdırma əsaslı, layihə əsaslı və s. digər dərslərdə müəllimlər prosesə düzgün qoşdular. Şagirdlər inteqrativ düşünmə formalaşdıra bilərlər. Baxın, fənləarası inteqrasiya, yəni bir fənninin digər fənlərlə əlaqələndirilməsidir. Məsələn riyaziyyatı texnologiyayla, kimyanı biologiyayla, Azərbaycan dilini, ədəbiyyatı, tarixlə və s. əlaqələndirmək. Burada layihə əsaslı öyrənmə, problem əsaslı öyrənmə, oyun əsaslı öyrənmə, oyunlaşdırma, sorğu və araşdırma əsaslı öyrənmə haqqında birbaşa təlim də var. Digər dərslərimizdə məlumat verəcəm. Deməli, bir də burada STEM dərsləri yazılıb. STEM yəqin ki, bilirsiniz, S science elmi, T texnologiya, E inşinir mühəndislik, art, incə sənət, e, məc, yeni riyaziyyat fənlərinin əlaqələndirilməsi deməkdir. Yəni bu beş fənnin birlikdə yaradığı e, dərs sistem dəstləri adlandırılır. Məqsəd şagirdləri e, hər tərəfli şagird kimi yetişdirməkdən ibarətdir. Layihə əsaslı öyrənmə yəni, və problem əsaslı öyrənmədə, problem əsaslıda problem həll olunur, layihə əsaslı öyrənmədə nəsə layihə yaradırlar. Məsələn, məhkəm çörpülər necə yaradıla bilərlər, daha möhkəm qalalar necə inşa edilə bilər və s. və s. problem əsasında məsəl üçün ətrafda toplanmış plastik qidlələrdən zibillər var, onları necə aradan qaldırmaq olar, telefonun yaratdığı problemləri necə aradan qaldırmaq olar, avtomobillərdən çıxan tüstünün oksigeni azaldığını, karbonun toxaltmağı problemini necə aradan qaldırmaq və sair və illə ilaxır. Bu araşdırma əsaslıdır, sadəcə araşdırırsan, sorğu əsasında sorğu məlumat toplayırsan. Digər dərslərdə onlar haqqında məlumat verəcəm. Deməli nümunə yazmışam ki, fənlər arası inteqrasiya. Müəllim texnologiya dərsinə elektrik cərəyanını keçəndə zaman fizika fənninə istinad edir. Məsələn, fizika fənnində elektrik cərəyanı mövzusu var, texnologiyada müəllim texnologiyadan fizika fənnini əlaqələndirir. Bu olacaq fənlər arası inteqrasiya. İkinci nümunə, nümunədə yazmışam ki, müəllim şagirdlərə problem əsaslı öyrənmə olaraq deməkcə möhkəm binalar hazırlamaq olar işini tapşırır. Məsələn, şahidlər sual verərlər ki, necə möhkəm binalar hazırlamaq olar? Şahidlər binanı hazırlamaq üçün ə, bilirlər ki, ölçü sistemlə lazımdır. Binanın uzunluğu, eni, pəncərəsinin ölçüsü. Bunun üçün riyaziyyat lazımdır. Toplama, çıxma ədəd ədədlərinə görə necə möhkəm daş üst üstə qoymaq üçün texnoloji biliklər lazımdır. Nələrdən istifadə etmək lazımdır? Hansı bölgəmizdə, məsəl üçün, zəlzələ olan seismoloji ərazimiz, tutumca çay kənarlarıdırsa bilər ki, ə, dağ ətəyi ərazilər də dağ uçqunu baş verə bilər, sayların daşması ola bilər. Həmin ərazini ölçüb içərək möhkəm binalar inşa etməyə düşünəcəklər. Buna görə də coğrafi biliklərə lazımdır şagirdlərinin. Yəni bir fənnin digər fənlərlə əlaqələndirilməsi baş verəcək bu fəndə. Fənlərarası inteqrasiyada. Ona görə də deyək ki, fənlərarası inteqrasiya həm fənnin digər fənlərlə əlaqələndirilməsi, həm də fənnin həyatla əlaqələndirilməsi kimi belə düşünə bilərik əlaqəsaslı, problem əsaslı, oyun əsaslı, STEAM dərsləri, birbaşa tədrim, sorğu və araşdırma əsaslı dərslərin hamısında əlaqələndirmə varsa, həm orada fənləarası inteqrasiya olacaq, həm də fənnüstə inteqrasiya olacaq. İkinci mövzumuz bu qədər əziz şagirdlər, gələn mövzularda görüşmək ümidi ilə sizin hər birinizə uğurlar arzu edirəm.